Əhv Məsələləri Komissiyasının videokonferans formatında iclası keçirilib. İclasda komissiyaya daxil olan müraciətlərdən 100-dən çoxuna baxılıb. Novruz bayramına qədər bütün müraciətlərə baxılması gözlənilir. İclasda vətəndaşların, məhbus yaxınlarının müraciəti əsasında onların əfv olunması xahişi ilə prezidentə müraciətlərinə baxıldı. Bu, bildiyiniz kimi, əfv institutu prezidentin konstitusiya ilə verilmiş müstəsna səlahiyyətinə aid olan məsələdir. Ona görə də əfv komissiyası bu məsələləri araşdıraraq, hansı şəxslərin fərdi qaydada əfv olunması məsələsinin məqsədə uyğun olduğunu müəyyənləşdirir. Və bununla bağlı da müzakirələr aparılır və müzakirələr nəticəsində əldə olunan nəticələr ölkə prezidentinə tövsiyə olunur. Hesab edirəm ki, bu institut Azərbaycanda həm də prezident tərəfindən həyata keçirilən bir humanizm prinsipinin bir göstəricisidir və dəfələrlə ölkə prezident tərəfindən məhbusların əfv olunması onu göstərir ki, ölkədə bu prinsip məhkəmə qərarlarından sonraki dövrdə hər hansı bir şəkildə cəza çəkməyə məhkum olunmuş insanların bağışlanması üçün, yenidən cəmiyyət həyatına qatılması üçün imkan yaradır. Çox səmərəli müzakirələr aparılır, diqqətli müzakirələr aparılır, bu müzakirələr də davam edir. İclaslar bu həftə içində də, ola bilsin önümüzdəki günlərdə də davam edəcəkdir.